Cemşit Naxçıvanski adını hər bilisiydi və faşizm üzərində qələbənin 70 illiyinə həsr olunan tədbir keçirilib. Mərasimdə hərbi məktəbin kollektivi, müharibə veteranları iştirak ediblər. Çıxış edənlər kursantlara 2-ci Dünya müharibəsi və qazanılan qələbədə Azərbaycanın, xüsusilə də Bakının rolundan söz açıblar. Bildirilib ki, 1945-ci illərdə Azərbaycandan müharibəyə 600 mindən artıq şəxs gedib, onlardan 10 mindən çoxu qadınlar olub. Bakı nefti, silah sursatı, ərzaq, isti geyimi ilə ön cəbhəni daim təmin edib. Tədbirdə Azərbaycanlıların dünya müharibəsində göstərdiyi qəhrəmanlıqdan bəhs edən filmlər nümayiş etdirilib.